Heç kim arzulamazsın ki, mən bu vəziyyətdə yaşayaydım. Heç kim. Biz yaman belə təhlükəli yerdə yaşayırıq. Deməli, axşam yatanda, balalarımızı yatırdanda deyirik, ey ilahi şükür, səhərə sağ çıxdılar. Ona görə qəzəli vəziyyətdə, hara gedirəm, mən ağbirçək gedirəm, elə bil, əyğimin altından nəsə belə qaçır. Balaca nəvəm var, gəlmir ki, mən üstün yer uçur. Allah sizə dəyməsin. Neçə ildir burada yaşayırsınız? 25 ildir burada yaşayırıq. Bura haradır? Bura 3 nömrəli yataqxanadır. Fəhlə yataqxanasıdır. Bax, qəzalı vəziyyətdə yaşayırsınız, azacaqlı vəziyyətdə yaşayırsınız, məlumiyyətlər içində yaşayırsınız. Hani üçün siz murabirə edin, sizə nə cavab edirlər? Valla, gəlib bax, sizi kimi belə yoxlasalar, bəlkə də bizə yazıqlara gələr, bir imdad eləyərdilər, bir çara eləyərdilər, bizi bir yaxşı yerə qoardılar yataqxanaya, ya ev verərdilər, bizim vəziyyətimiz. Çox eləmişik, çox gəlib qoca nənəni, nənəni çəkiblərdə, hər yerdə, Beyləqanday da yaşaymışıq, amma əsas burada yaşayırıq, bəli, bəli. Biz sizdən xahiş edirik, gözəl çəkin, gözəl belə bir sözünüzü, bir 10 dənəsində siz deyin. Hansı rayonla məcbur köçmüşsünüz? Xocavənd rayonuna. Haqverdiyev Lala Mahmud qızı. Burada hansı rayonda məcburi köçkünlər yaşayır? Məcburi köçkün çoxdur. Hansı rayonlar? Kəlbəcə, Laçından yaşayan var, Ağdamdan yaşayan var, Füzuli rayonundan yaşayan var, Şuşadan yaşayan var, İsfahan Xan kəndindən yaşayan var. Necə yaşayır bu təxmini? Təxmini neçə ildir? Neçə ailə? 25 ailə yaşayır. Bəli, evdir, 25 ailədir. Hər ay, bəli, bəli, hər əsində də 3, 4, 5 ailə, 76, 77 ailə, insan yaşayır burada. Hansı mərhəmətdə çəkdim, hamısını deyim, hansı problemdə? 25 ildir, bax, burada yaşayır, Ağdam qaşqınıyım. Da görürsünüz də nə vəziyyətdir, bir evdə 5, uşaqlar evlənməlidir, qız ərə getməlidir, bir evdə hamı yığışıq, uşaq, böyük, bir otaqda. Hə, bir otaqda. Su vəziyyətimiz yox, qaz, hamısı obşidir də, nə vası obşidir. Su obşidir, bir adam 2 saat dayanır, biraz gəlir, biraz gəlmir. Hamı istinin gündə işdən gəlir, hamı yemək axtarır, iş yox, qaşqınlara baxan yox. Valla, qəzalı vəziyyətdədir, bütün fevqalədə gəlir çəkib, bir dəfə gəlib baxmayıblar. Hər dəfə gəlib çəkib gedilir, iş dəyən yoxdur, sadasız. Elə deyir, köçürəcəklər, köçürəcəklər. Heç nə. Amma heç nə dəyən yoxdur. Biz də valla gecə qorxuruq heç amma. Bax, elə bilir ki, sizə televizyonda bir dəyəndə bir yerdə zəlzələ var, qorxurlar ki, elə pusat burada da olacaq. Gecə sənə səhlətkəli yatırıq. Olur mu kimsə xəsarət? O qədər, deyə. Burada Füzuli qaşqını, yıxıldı orada, qulağı neçə də kişi qoydular. Allah haqqı. Nə deyim də, qadalam, özün görsə vəziyyəti siz görürsünüz. Şamlı xətlərdə problem olur. O qədər, qaşmışıq, düşmüşük aşağı. Qarışıq, su. Hə, elə həmişə. Işıq keçir, yarı yanır, yarı keçir. Şamlı xətlərdə. Hə, belə. Sən sıra mı məzbur köçünüyü? Ağdamı. Hansı sıra yansı? Füzuli rayonu məzbur köçünüyü. Ne zamandan burada yaşıyorsunuz? Ki burada doğulmuşum, 24 ildən çoxdur. Buralıyam, mən buralıyam. Bir yataqxanada doğulmuşam. Bir yataqxana? Ağasadıq Gələbəyli 21 saat fəhlə yataqxanası. Bina fəvqəladə vəziyyətdədir. Qəzalı vəziyyət. Fəvqəladə Hallar Nazirinə də yəni, yazmışıq. Yəni, bütün hamının adına şikayət də yazmışıq, ərzən də yollamışıq. Gəlib baxıla sadəcə olabilir ki, gözləyin. Gözləyə. Necə də 3 dənə ev yandı bir ayın içində, 3 dənə ev yandı. O da işıqdan. İşığı şahmat kimi yandılar, gəl birini yandılar, gəl birini söndürürlər, yandı, ev tutdu, yandı. Su, yəni gör, hələ bir motor qoyub, heç istəyirsə su gəlib çatmır. Su təzirqə aşağıdır. Təzirqə aşağıdır, çünki ağa beyiklər buradan çəkib, müftə şey, sudur, hemen çəkirlər özlərinə. Hamamdır növbə iləndir, ayaq yoldur növbə iləndir. Yəni, sırf şərait yoxdur, yəni ayaq yoluna girsə su damcılır. Yoxdur, yəni sırf belə deyim, subay, yəni şəxsən bir evdə 5 ailə yaşayır. Mən böyümüşüm 24 yaşım var, məsəl üçün mənim bacım olsaydı, olacaq 18 yaşı, ocaq sabah mənə eyni otaqda alınmır, axı düz gəlmir. Və yaxud da qız olsun 20 yaşı, atasın olsun, olsun, yenə də düz gəlmir. Çünki bir otaqda heç bir şey eləyə bilmirsən, sabah biri subay da evlənmək istəyir, gətirə bilmir. Yəni hər cəhətdən yaşayış yoxdur.
Deyirlər bu günə sabah, bu günə sabah. Qasım koma olunub müraciət. Bəli, bəli, bütün orqanlara müraciət olunub. Hamısında xəbər var. Deyirlər şəraitiniz yaxşıdır, bina işləyir, remont. Remontda da yəni siz Allah şahidir. Yəni gördünüz kimi remontda gedəsi deyil bu bina. Çünki armaturlar çıxıb, armaturlar çürüyüb. Yəni remonta adiyyat yoxdur bu binanın. Yəni fövqəladə Allah nazir dəfələrlə gəlib. Ev yananda dəfələrlə gəldilər. Yəni yuxarıda da ev yandı, bütöv yandı o da. Uçqunlar olur mu? Uçquna qardaş, bax. Xəsarət alınır mı? Xəsarət alınır, 5-ci dəfə təzəçi bir gəlin yıxıldı, qulağı cırıldı, yəni patlatdı qulağı. Yəni onu xəsarət aldı. Sonra neçə dəfə pləkəndə yaşasın özüm də yıxılmışam, topuqlarım da çıxır 2 dəfə. Yəni bu pləkəcə vaxtı, işıq çəkə bilmirik. Çəkir, zamkeni vırır, yandırır. Yəni tuta bilmirik də, yəni bizə yaşayış yoxdur burada, yaşayışın tempini tuta bilmirik ki, nə eləyək, bağlansın, nə qaş üzəlik göz çıxır, göz üzəlik qaş çıxır. Yəni alınmır, heç mümkün deyil.